Salam Reyhan xanım, siz bizim Azərbaycan milli qəhrəmanı Ələkbər Əliyevin həyat yoldaşısınız. Ələkbər müəllimin adını üzərində daşımaq, milli qəhrəman adını üzərində daşımaq necədir? Ağır yükdürmü? Şərəfli addır onu daşımaq, yəni müəyyən bir yerdə milli qəhrəman həyat yoldaşı, iş desən ki, gəlir, ya bir söz deyirlər, o şərəflidir. Ağır işlər, ağır tərəfi də var ki, gərək hər dəfə uzaqlığına, öz əməlləri ilə, öz hərəkəti ilə, oturuş-duruşu ilə onu həyata keçirə biləsən. Və yaxud da uşaqların tərbiyəsi ilə ki, uşaqlara elə tərbiyə verəsən ki, sən atan milli qəhrəmandır, sənə bu olar olmaz sərhədləri qoymaq. Neçə evladınız var? 4 evladım var. Ələkbər müəllim şəhid olduğu günü necə xatırlayırsınız 4 uşağının? Ələkbər şəhid olanda 37 yaşı var idi. Çox dediyi üçün həmən gün mənim üçün ağır, elə bir ki, nəsə dünyam batdı. Necə oldu? Danışa bilərsiniz? Yəni. Ələkbər bir gün ondan öncə evə gəlmişdi. O evə gələndə biz hamımız ailəvi sevinirdik ki, Ələkbər həftələrindən evə gəlmirdi, günlərindən. Gələndə dedi ki, gedəsən səhər döyüşə, dedi, yox, bugün evdəyəm. Elə oldu ki, səhər yeməyinə sonra dedi, gedin bir orada uşaqlara baş çəkim, gəlin. Hə, maraqlandıq ki, belə məqsəd üçün görək gəlecək, gəlməyəcək. Yəni, günorta yeməyinə kimi gəlib çatdırasın özü, dedi, hə. Biz də gözlədik, gəlmədi. Sonra, deməli, bizim çox adam bilirdi ki, Ələkbər şəhid olub, bizə bildirmirdilər. Bir də səhər-səhər saat 10 olardı, 10-un yarısı olardı, belə xəbər gəldi. Maşın gəldi, böyük bir əsgər maşını gəldi. Gəldi, bəs mən də səhər yeməyi hazırlayıb gözləyirdim ki, səhər gəlib nahar eləyəcək. Bir də gördük ki, Ələkbərin meydin gətdilər, şəhid olub. Ta ondan sonra necə olub, orası yadında deyil. Şun gedib, uşaqlar körpə, kənd camatı, vay nəfsəylə, hayküylə. Ta orasını bilməmişəm, bir də bir neçə saatdan sonra üzümə gəlmişəm ki, doğrudan da Ələkbər şəhid olub. Belə ağır bir işdir ki, ağır bir udar dəyir. Uşaqları böyütmək sizə çətin olmadı ki? Uşaqları böyütmək çətin olur. Düzdür, sağ olsun qohumları, kömək elədilər. Amma haradasa uşaq atasızlığını hiss eləyirdi. Mən çalışırdım ki, bildirməyim, hər dediklərin yerinə getirirdim, nə istəsələr onu yerinə getirirdim. Yenə də hiss eləyirdim ki, haradasa elə bir ki, belə solğunlaşırdı uşaqlar, solğun sifətləri vardı. Milli qəhrəman adını ölümündən sonra mərhum prezident Heydər Əliyevdən siz qəbul elədiniz yəqin ki. Bəli. O günü necə xatırlayırsınız? O gündə yenə düz həm şərəflidir, həm də ağır idi. Necə şərəflidir. Keçmişdi üstündən? Nə qədər keçmişdi üstündən? Elə bil, avqust ayının 7-si şəhid oldu, dekabr ayının 3-ündə milli qəhrəman adı verildi. O günü necə xatırlayırsınız? Yəni siz aldınız? O günü aldı. Hə, o günü həm mən sağ olsun prezident özü təqdim elədi bizə şərəfli bir zat kimi. Necə oldu da onu danışın mənə. Heydər Əliyevdən qəbul eləmişsiniz, ona görə sual verirəm. O qürur hissi duydum ki, belə bir layiqli milli qəhrəmanı arayışı mənə verdi. Yə, mən də həm o gündən sonra necə dövlət qayğısını üzərinizdə hiss edirsiniz? Edirəm. Edirsiniz. Yəni harasa gedəndə uşaqların təhsili ilə bağlı, müəyyən bir işlə bağlı gedəndə onların köməyi olur. Yəni milli qəhrəman ailəsi kimi hörmət görürəm. Çox yaxşı. Yanınızdakı nəvəniz də babasının adını daşıyır. Adını daşıyır. Ələkbər Əliyev. Ələkbər, neçədə oxuyursan? 6-da. 6-da oxuyursan. Necə oxuyursan? Yaxşı. Və bildiyim qədərindən Ələkbər həmçinin babasının adını daşıyan orta məktəbdə təhsil alır. Qətayir ayının neçə sayılı məktəbdir? 204 sayılı. 204 sayılı məktəbdir. Və hər il o məktəbdə anım günü keçirilir. Doğum günü, anım günü keçirilir. 94-cü ildən ad verilib, hər ildə onun adı keçirilir, yüksək səviyyədə.
Ancaq məktəb səviyyəsində olurdu. Məktəb səviyyəsində. Hər hansısa bir qeyri-hökumət təşkilatları falan sizin Ələkbər müəllimin adının əbədiləşdirilməsi ilə bağlı hansısa bir tədbirlər görülüb bu vaxta qədər? Yox. Görülməyib. Belə. Təşəkkür edirəm. Ələkbər, deyəcəyim bir sözüm var. Mən fəxr edirəm ki, mənim babam şəhiddir. Mən qürur hissi duyuram ki, mən belə bir şəhidi, milli qəhrəmanın adını daşıyıram. Və o adı layiq olmağa çalışırsan. Dərslərini də yaxşı oxuyursan. Bundan sonra daha yaxşı oxuyacaqsın. Çox sağ olun, təşəkkür edirəm. Sizə sağ olun, minnətdarım.